Hadi be, yine biz hayır olsun. Çok sağ ol, çok sağ ol. Olmayan ayak sınavı olsun. Yine diyenler ki, evet daha mı da var? Şimdi kim çadırda açıkta yaşıyor ki? Bundan da yaxşı evler var. Bizde indi dama dama deyil, yavaş yavaş kəfi qoşucu almışıq. Ev düzəlmişik ki, normalde evimiz olsun. Da neçə illərin sənətkarı olmasın, qardaş. Dünən çıxan maşallah çocukların gənc. Allah başa gələrsin. Her şeyleri var. Ne şey deysem, ben de bu külü döyürüm, bu sənət camiyasında əziyyət çəkirəm, olmasın. Ne bileyim, mende 10 tane, 20 tane olmalıdır. İndi bir tane de şükür Allah'a ki, söyleyeyim, bunu ben kazanmışam ve bu benim halalımdır. Bundan da yaxşılarına layık. Ümumiyyətlə, sənət adamları yaxşı yaşamalıdırlar. Çünki əziyyət çəkirlər. Düzdür, əziyyət çəkməyənlər de var, onlar da özleri bilərlər. Ama halal xoşumuzdur, halal malımız deyə. Ona göre içinde kullanırıq yani. Nadir bəy, satın aldınız yoksa hediye verdiler? Ne sen üçün? Cib okyanıza da mənə hediye eləsinlər. Lazım olsa kimsə mənə hediye edərəm. Mənə heç kimə heyvat edəcək şey hediye eləmiyim. Çünki mən xoşlanmam hər şeyi. Hediyenin arkasında başka şeyler var. Sabah sənə neyse hediye edirlər, sabah sənə başka şey gözləyirlər və dirənirlər ki sən bunu eləməlisən. O yüzden elə gecə olsun, amma üzvünkü olsun. Və dilin uzun olsun. Və yaxud da sabah ara dəyəndə gəlib bu hədiyəni səndən almasın da küçədə qalmayasan. O da var ha. Evlərini də görmüşük, əzizim canım gözüm. Yəni hədiyə versələr də Nadir bəy qəbul eləməz. Baxın necə, bəlkə mən məsəl üçün elə bir məclis oxuya bilərəm ki, dövlətli məclis ola bilər. Mən o qədər onlara obidit eləyə bilərəm sənətimlə, elə gözəl məclisə apara bilərəm ki, deyər ki, mənim verdiyim məbləğ azdır Nadir müəllim bu sənətin qarşılığında. Sənə ev yox, məsəl üçün deyirəm, iki qat pul verirəm. O şeyin iki qatını, amma ev, maşın. Ama onu iki kat verirler bir tane bana. Nadir Bey bak. Bir de ben yadıma geldim ki, ben meclise gitmiştim. Geldi toy üyesi. Dedi ki siz o kadar benim hoşumuza geldiniz ki bizim ailemizin. Yani o kadar güzel meclis oldu ki. Ne şey danışmışız dedi filan kadar. Ne kadar beh vermişim filan kadar. Dedi o behin kadarı da üstüne koyandı. Mesela ne kadar danışmamışız. Onun duvarını size bir ismini sana veririm. Halal hoşuma olsun. Baba budur. Sənətdə sənətkarlar budur yani ki. Yoksa ki ev verdiler. Ben səmimiyim. Bəli. Bakıda ev mənə hədiyə olunubdur. Maşın verdim. Yok bir, tındır verdiler.